Belə rəvayət olunur ki, bir gün köməkçilərindən biri Həzrət Əlinin otağına daxil olur və görür ki, Həzrət Əli axşam iftar etmək üçün əlindəki bərk çörəyi bölməyə cəhd edir və onu bölə bilmir. Xeyli əziyyət çəkir çörəyi, quru çörək parçasını qırıb, suya ya hər hansı bir mayaya batırıb, öz iftarını etməkdən ötürü. Həzrət Əlinin bu köməkçisi çox təəccüb edir. Sual edir ki, ya Əmir Əl-Möminin, məgər sən Xeybərdə qalanın qapısını tək əlinlə qaldıran Əsədullah pəhləvan Əli deyilsənmi? Məgər sən Bədirdə böyük şücaətlər göstərən pəhləvanları qılıncınla iki şaqqa edən yenilməz yigit deyilsənmi? Həzrət Əli gülümsəyərək bu şəxsə cavab verir. Deyir, mən Xeybər savaşında o qapını Allah üçün qaldırırdım. Nəfsim üçün deyil. İndi isə bu çörəyi öz nəfsim üçün sındırmağa cəhd edirəm ki, öz acıdığımı gedərim. Yəni, göründüyü kimi böyük bir hikmət var bu hekayətdə. Mübariz İbrahimov, Allah rəhmət etsin, bizim böyük şəhidimiz, qəhrəmanımız, bəlkə də öz şəxsi mənafeyi üçün o şücaəti göstərə bilməzdi. Öz şəxsi üçün, özü üçün cəhd etsəydi, hər hansı bir savaşda, hər hansı bir digər döyüşdə o nailiyyəti əldə edə bilməzdi. Lakin onun o nailiyyətinin əsl səbəbi məhz o gördüyü işi Allah üçün birinci növbədə, vətən üçün, millət üçün, ümum üçün, bütün cəmiyyət üçün, bütün ümmət üçün etdiyinə görə məhz o cür məqama, o cür məhzələ nail edir. Təşəkkür edirəm.